Tərtər rayon polis şöbəsinə əməkdaşlar tərəfindən keçirilən müvafiq tədbir nəticəsində rayon sakini Mayılov evinin zirzəmisindən tapdığı mərhum ailə üzvünə məxsus Volta markalı tapançanı və 3 ədəd patronu könüllü olaraq təhvil verib. Bundan başqa keçirilən əməliyyat tədbiri ilə rayon sakini Qasımovun yaşadığı ünvandansa qanunsuz olaraq əldə edib saxladığı və hazırladığı 1 ədəd avtomata aid süngü bıçaq və 5 ədəd müxtəlif ölçülərdə xüsusi hazırlanmış xəncər və qılınclar aşkar edilərək götürülüb. Faktla bağlı araştırmalar devam ettirilir.